Bismillahirrahmanirrahim. Mövzumuz Şaban ayının fəzilət və xüsusiyyətləridir. Keçmiş görüşümüzdə qeyd elədik ki, Peyğəmbərimizdən bizə yetişən hədisdə Əl-Əmali kitabında bu aya nisbətin 3 mərhələsi var, 3 bəndi var. Birinci bənd, səma əhlinin nəzərində Şaban ayının əzəməti izah elədik. İkinci xüsusiyyət, üçüncü də fəzilətlər. Davam eləyəyim. Deməli, Şaban ayının indi biz xüsusiyyətlərindəyik. Allah Teala buyurur, Peyğəmbərimiz buyurur: "Huve şehrun tezdadu fihi erzaqul müminin keşşehri Ramazan." Ramazan ayında ruzi, möminlərin ruzisi necə artırılırsa, Şaban ayında da o cürünə. Yəni Peyğəmbər Şaban ayını müqayisə edir hansı ayla? Ramazan ayına. İndi ruzi deyəndə bizə kartof, soğan, pul, ət, yağ bunlar da ola bilər. Mənəvi ruzi də ola bilər. Məsələn, şəhidlərin haqqında Allah nə buyurur Quranda? Diridilər və Allah yanında nədir? Ruzi ilə qidalanır, yurzəqun. Allah onlara ruzi verir. Onların ruzisi bizim ruzi kimidir? Yox. İndi ruzi deyəndə o demək deyil dərhal bizim beynimizə gələn. Yox. Onun daha güclüsü, daha möminə faydalısı hansıdır? Mənəvi ruzidir. Deməli, biz bu istiqamətdən gedək. Deməli, Şaban ayının xüsusiyyətlərindən biri odur ki, Şaban ayında möminə verilən və yaxud veriləcək ruzi Ramazan ayında olan kimidir. Bu bir. Deməli, sonra və huve şəhru əl-əməl. Deməli, Şaban ayı əməl ayıdır. Niyə əməl ayıdır? Buyurur, əl-əməlu fihi mudaaful həsənə bi-səb'in. Deməli, Şaban ayında xeyir əməl kim görərsə, o 70 dəfə artımı olar. Yəni, bir iş görəcəksən, o 70 qat neynəyəcək? Allah dərgahında nami əməlüə yazılacaq. Sən qiyamət günü, diqqət edin, qiyamət günü mömin də, kafir də dəhşətindən, təəccübündən donub qalacaq. Mömin dəhşətə gələcək ki, axı, mən bu qədər iş görməmişəm. Kafir də dəhşətə gələcək ki, mən bu qədər günah eləməmişəm axı. Mən məsələn bir dənə binadır tikmişdim, axşam orada müəyyən hadisələr baş verirdi. Oranı işlətdim mən 10 il. Burada gör nə qədər şey var. Bu işləri mən eləməmişəm axı. Sən tikmişsən, şərait yaratmışsan. Kim orada neynirsə, hamısına sən nəsən? Şəriksən. Əjdər bəy, bax, bu məscidi tikib. Allah ruhun şad eləsin. Peyğəmbərimizlə bir yerə cəm eləsin. Neyniriksə burada xeyir əməldən, Əjdər bəy nədir? Şərikdir bizə. Özü dəhşətə gələcək ki, axı, bu qədər namaz eləməmişəm, bu qədər dua eləməmişəm, bu qədər mənim xeyir əməlim yoxdur, deyiləcək ki, sən şərait yaratmışsan, şəriksən o işlərə. Tamam? Və seyyiə mahtuta və günahlar bu aydan olar, hat bağışlanar, indirilər, ləğv vururlar. Və zənbu məğfurun vəl həsənə məqbulə, günahlar bağışlanar və xeyir əməllər qəbul olunar. Həzrət Əli əleyhissalam qalxır, Peyğəmbərimizə sual verir. Buyurur, bi əbi əntə və ummi. Atam, anam sənə qurban olsun, ya Rasulallah. Sıf lənə şeyən min fədailihi. Deməli, burada bir şey yadıma düşdü. Əhl-i sünnə mənbələrində məşhur bir hadisə var. Olmuş hadisə. Deməli, Nisa surəsi 64-cü ayənin təfsirində adətən bunu əhl-i sünnə alimləri gətirər. Bizdə bu yoxdur. O, onların mənbələrində olan olmuş bir hadisədir. Deməli,
ayənin məzmunu belədir ki, möminlər özünə zülm eləyəndə, möminin haqqına girəndə, zülm eləyəndə özünə və başqasına gedər Peyğəmbərin yanına. Bu Quran ayəsidir. Getməlisən hara? Allah eşitmir, Allah görmür. Niyə göndərirsən ora? Allah göndərirsən, canın niyə çıxır ki? Allah göndərir də. Get Peyğəmbərin yanına, hələ ayə belədir. Cəukə, gələcəklər sənin yanına. Burada iki vəzifə çıxır ortaya. Bir, Peyğəmbərin vəzifəsi. İki, sənin və mənim vəzifəm. Sənin və mənim vəzifəm nədir? Peyğəmbərin yanında dururuq, küçədə, evdə, meçiddə yox. Peyğəmbərin yanında dururuq və orada Allahdan bağışlanmaq istəyirik. Ya Allah, məni bağışla. Bu mənim vəzifəm. Gedmək və orada dua eləmək. Başqa yerdə yox, olmaz. İkinci vəzifə Peyğəmbərin vəzifəsidir. Peyğəmbər də o gələn üçün nə edəcək? Ayənin sonu belədir. Bu iki şey baş tutsa, Allahı Təvvab Rəhim görəcəksiniz. Bağışlayan və mərhəmətli. Tamam. İndi ölü eşidir, eşitmir filan, onun mövzusu var və Quranla ölü eşidir də, ölü xeyir də verə bilir, zərər də verə bilir Quranla. Dəlil sübutumuz kifayət qədərdir. İndi mövzu nə? Deməli, bu ayənin təfsirində mən indi məzmun çatdırdım da, bir kəlmə artıq, bir kəlmə əski. Əhl-i sünnənin böyük alimləri, böyük müfəssirləri, məsələn, Müslümə, Səhih Müslümə şərh yazan İmam Nəvəvi öz fiqh kitablarında və zikir kitablarında, sonra İbn Qudamə Muğninin sahibi, sonra İbn Kəsir, xüsusən bu sələfilərin ən çox sevdiyi və ən çox güvəndiyi İbn Kəsir Diməşqi. Deməli, onun bir təfsiri var, bir tarixi var. İbn Kəsir söz dedisə, o müzakirə olmur. Niyə? Çünki İbn Teymiyyənin tələbəsi olur. Həmən bu İbn Kəsir Həzrət Əliyə əleyhissalam deməyib ömrünəcə. Və deyir, bu haramdır, olmaz. Belə bir adamdır. Belə bir İbn Kəsirdir. Həmən bu adam, yəni Əhl-i Beyti sevmir də, yəni Buxari deyir ki, Əli əleyhissalam, Fatimə əleyha səlam, Həsən əleyhissalam, Hüseyn əleyhissalam, Əbu Bəkir radiyallahu anhu, Ömər radiyallahu anhu, Ayşə radiyallahu anha, bunlara əleyhissalam demir, amma Əhl-i Beytə əleyhissalam deyir. Amma İbn Kəsir deyir, yox, olmaz, haramdır, olmaz. Buxari deyir, amma İbn Kəsir nə deyir? Deyir, haramdır, olmaz. İndi insandır da əqidəsi budur, Şamda böyüyüb. Həmən bu şəxs bu qədər Əhl-i Beytə nifrəti ola, təfsir kitabında, bu ayənin təfsirində və tarix kitabında bu hadisəni gətirir və etiraz da eləmir. Yazır ki, bu hadisə məhşurdur. Çoxlu alimlər məndən qabaq və müasirlərim də bunu neyniyiblər? Öz kitablarında qeyd ediblər və etiraz eləməyiblər. Nədir? İmam Əl-Utbi deyilən bir şəxs var. Əhl-i sünnənin imamlarındandır. İbn Kəsir də onun nəqlini kitabında yazır, təfsirdə və tarixdə də. Və kitab çoxdur ya, yəni bu deyil. Deməli, bu adam deyir ki, kuntu calisən ində qəbrin nəbi, Peyğəmbərin qəbrinin yanında oturmuşdum. Gördüm ki, bir bədəvi ərəb neynədir? Gəldi. Bir bədəvi ərəb gəldi Peyğəmbərin qəbrinin yanına. Bu da baxır. Alimdir də oturub baxır. Peyğəmbərə salam verir. Əssalamu aleykə ya Rasulallah. Və gözəl söz deyir. Deyir, eşitmişəm Quranda Allah belə bir söz deyib. Bədəvi ərəb yəni kətçi. Avam, kətçi.
Eşitmişəm Allah Peyğəmbərdə belə bir şey deyib, ona söykənib gəlmişəm. Mömin özünə zülm eləyəndə gələr sənin yanına. Peyğəmbər ölüb o qəbirdədir. Mən də gəlmişəm sənin yanına. Və Allahdan bağışlanmaq istəyirəm, mənim üçün Allahdan bağışlanmaq istər və s. belə danışır və orada bədahətdən şeir deyir, o şeir də qalır. Yadımda qalan belədir. Nəfsi fida li qabrin əntə sakinuhu. Canım qurban olsun o qəbrə ki, sən onun sakinisən. Sakini Peyğəmbərdir. Qəbir deyir, qəbrivə qurban olum. Hələ özü qoy kənara. Deyir, sənin qəbrivə neyniyim? Qurban olum. Qurban olum o qəbrə ki, sən onun sakinisən. Bu gözəl kəlmələr deyir. Bu alimdir də oturub, indi bu da ərəbdir, cahildir, qanmazdır. Cahil qanmazın sözünə önəm verilər, verilməz. Alim də baxır. Bir şey də etiraz eləmir. İmam-ül-Ütbi deyir ki, məni yuxu apardı. Bu gedəndən sonra məni yuxu apardı. Peyğəmbər məscidində. Peyğəmbər bu imamın yuxusuna daxil olur və ona deyir ki, ilhaq, özünü çatdır o bədəvi ərəbə. Ona denən ki, Allah onun günahlarını bağışladı. Ona de ki, Allah onun günahlarını neynədi? Bağışladı. İndi bir-iki nəfər çıxacaq ki, yox, bu hadisə zəifdir, bunun sənədi belədir, filandır. Ona cavab öncədən qabaqlayıram. Həmən bu hadisəyə söykənib fətva verən əhl-i sünnə imamları var. Ki, həc ziyarətində, həc ziyarəti bitəndən sonra Peyğəmbər məscidinə gedirsən və oranın ədəb ərkanı var, ona rəayət eləyirsən və ən yaxşı, diqqət edin sözə, və ən yaxşı Peyğəmbərə deyəcəyin söz kimin sözüdür? Bu bədəvi ərəbin sözüdür. Qurban olum o qəbrə ki, onun sakini sənsin. Peyğəmbərimizin haqqında çox danışmaq olar, bu qədər haşiyə kimi yetər. Deməli, Həzrət Əli əleyhissalam Peyğəmbərimizə sual verir ki, ya Rəsulallah, bu ayın fəzilətlərindən də bizə danış, birazdan xüsusiyyətlər idi. Fəzilətlərindən də danış ki, biz bu aya qarşı biraz da qayğımız neynəsin? Artsın. Bu ayın orucu üçün, bu ayının namazı üçün ki, linəctəhid, Allaha xatir biz neynəyək? Səy göstərək. Qalən nəbi, Peyğəmbərimiz buyurdu. Mən samə əvvəl yom min Şəban, Şəban ayının birinci gününün orucun kim tutsa, kətəbəllahu ləhu 70 həsənə, 70 savab yazacaq, əcr yazacaq. Əl-həsənətu tə'dilu ibadət sənə və bir savab da bir ilin ibadətinə bərabər olacaq. Və kim 2 gün tutsa, 2 gün, yəni ikinci gün deyək. 3 gün tutsa, 3-cü gün gəlir, onları saxlayıram başqa vaxtda, gəlirik bura. Mən samə əhədən və 20 yevmən, kim 21-ci günün orucunu tutsa, biz neçənci gündür indi Şaban ayının? Keçmişik, eybi yoxdur. Dünənin orucunu deyək. Min Şaban rəhəbət bihil mələikətu. Tərhib, salamlamaq və
şəxsi təmtəraqla qarşılamağa deyilir ərəb dilində. Rahhabət bihil mələikətu. Allahın mələkləri həmən bu mömini neynəyər? Salamlayar və təmtəraqla qarşılayarlar. Və məsəhəthu bi əcnihətiha. Və qanadları ilə o möminə neynəyərlər? Toxunarlar. Qanadları ilə o möminə neynəyərlər? Məs çəkərlər, toxunarlar. Əmali kitabı Şeyx Səduqun səhifə 21. Deməli, bu məqamda biraz dayanaq. Peyğəmbər vəd verir möminə. 21-ci günün orucun tutsun, mələkə aləmi səni təmtəraqla qarşılayacaq, mələkələrin sənə salamı var və buna izafə olaraq mələkələr vücudunu sənin vücuduna neynəyəcək? Toxunduracaq. Məsələn, xəstə vücuda müalicə mahiyyətli bir vücud toxunanda nə olur? Şifa tapır, düzəlir. Mələkələr həmən bu şəxsə neynir? Toxunur və onun ruhu, onun mənəviyyatı, onun ağlı, yəni cunudul aql deyək, ağılın qoşunu paklanır, qüvvələnir və bir təmiz səhifə açılır. Məgər ki, insan onu o hadisədən sonra zülmətə döndərməsə. Diqqət edin, Fatir surəsinin 1-ci ayəsi. Allah Teala buyurur, həmd olsun səmaları və yeri yaradan Allaha. Həmd Allaha məxsusdur. Mələkələri elçi yaradır Allah Teala. Rusulən. Və bu elçilərin də şəklin formasını izah edir. Yəni şəkillərdə mələyi necə təsvir eləyirlər? Qanadla, düzdür? O elə Quran da təsdiqləyir. Ulu əcnihə. Deməli, qanad sahibləri. Neçə qanad? Məsnə 2, sülas 3, ruba 4. Deməli, 2 qanaddır, 3 qanaddır, 4 qanaddır. İndi bir mələyin 2 qanadı var, digər mələyin 3 qanadı var. 3 qanadla necə uçacaq o? Necə uçacaq? Hə, bizi üçün alınmır. Elə bir dənə belə təsəvvür elə. Göyərçindir, 2 dənə qanadı, biri sağda, biri solda, bir dənə də ortada. Bu, yəni necə eləyəcək? Bu yerə helikopter kimi olsun ki, misal deyirəm də, 1, 2, 3, o onun üstündə hərlənsin, fırlansın ki, bu uça bilsin. Bizim ağlımıza batmır. Yəni, sənə batmır, Quran belə deyir. İndi sən iman gətirməmsən, o başqa məsələ. 2 qanaddır, 3 qanaddır, 4 qanaddır. Və ayənin ardı var. Allah Teala buyurur, Yəzidu fil xəlq. Allah yaratdığını artıra da bilir. Yəni 5 də ola bilər, 6 da, 70 min, 60 min, saysız hesabsız qanadı və yaxud üfüqü örtən miqdarda o böyüklükdə qanad. Aydın? Allah Teala bildiyimiz və bilmədiyimiz, məsələn, sual verirlər, yad planetlər var. İndi buna statistik bir əlimizdə dəlil yoxdur ki, bir yad planeti tutulsun, o danışdırılsın və yaxud göstərilsin, eləsin və yaxud bəlkə də var, gizlədilir, bəlkə də yoxdur. Onların hamısını qoyuram kənara. Allah deyir ki, xilqəti Allah neynir? Artıra bilir. Bu qüdrət Allahda nədir? Vardır. Biz özümüzdən başqasını bəyənmirik axı və özümüzdən başqasını da gəmiyə minməyə icazə vermirik. Bu gəmi bizimdir. Yer kürəsi gəmisi kimindir? Bizimdir. Yaxşı ki, Allah özümüzə baxıb ki, cinlər gözə görünmür. Cinlər gözə görünsəydi, yəni bu torpaq üstündə, belə deyək də, cins üstündə,
kimlik üstündə əlavə problemlər bəşər evladı neynəyəcəkdir? Yaşayacaqdır. Deməli, saysız hesabsız qanadı olan mələkələr gəlir neynir? Müminin vücuduna toxunur. Onun toxunuşu da mümində müsbət nədir? Hal yaradır. Sonuncu ayəni oxuyum. Deməli, Fussilət surəsində Allah Teala buyurur. Həqiqətənmi ki, oruç tutanın yanına mələk gələr? Nə ola bilsin biri belə desin də. Bunun necə olur ki, Elşən oruç tutub mələkələr töküldü Elşənin yanına. Bu ağla batan şeydir. Belə bir şey olarmı? Deyir ki, tələsmə. Gəl Qurana. Gəl Qurana. Fussilət surəsi 30-u oxuyaq. Allah Teala buyurur, o kəslər ki, deyirlər Rabbunallah. Bizim Rəbbimiz kimdir? Allahdır. Yəni, işlərimizi idarə edən, ruzumuzu verən, yağışımızı indirən, əmn-amanlığımızı qoruyan Allahdır. Summəstəqamu. İstiqamə nədir? Düz yolla getmək. Düz yolla getmək. Allahın yolu ilə getmək. Nemət verilənlərin yolu ilə getmək. O nemət verilənlərin yolu da 4 qismə bölünür. İndi mükafata baxın. Rabbunallah, Rəbbimiz Allahdır. Və nemət verilənlərin yolu ilə də gedirik. Belə olanda Allah bizə hansı mükafatı verir? Tətənəzzəlu aleyhimil mələikə. Mələkələr, mələk yox ha, mələikə. Mələkələr o şəxsin yanına neyniyər? İnər. Quran deyir bunu. Allahın Rəbb olduğuna etiqad elə və nemət verilənlərin yolu ilə get, mələkələr yanından nədir?Əsidir. Onun misallarından da biri Şəban ayıdır. Şəban ayının 21-ci günündə mələkələrin enişi və rəftarı fərqli olur. Bu əqidə ilə mələkələrin hər gün müminin yanına enməsi Quranla nədir? Sabitdir. Amma xüsusi rəftar üçün nə lazımdır? Şəban ayı lazımdır. Ki, sən hiss eləyəsən ki, bu günləri sənə saysız hesabsız mələk və qanadı ilə sənə neynəyəcək? Toxunacaq. Bəzilər deyəcək, bulan başı xarabır. Mələyin qanadı, toxundu. Gedin özünüzə bir iş tapın, peşə tapın, taxıl əkin, buğda əkin. Hə, qardaş, bizim imanımız var. Biz Allaha iman gətirmişik, Allahın kitabına iman gətirmişik və Allahın bu kəlmələri, Peyğəmbərimizin bu kəlmələri bizi mənəvi qidalandırır. Bizim bu mənəvi buğdamızdır. Onu əlimizdən almayın. Allaha and verirəm, İzzət-i Cəlalına xatir. Gələn günlərimizi xeyrə calasın. Allaha and verirəm, İzzət-i Cəlalına xatir. Vətənimizə əmn-aman qərar versin. Allaha and verirəm, İzzət Cəlalına xatir. Allah Teala şəhidlərimizi qəriqi rəhmət eləsin. Allaha and verirəm, İzzət Cəlalına xatir. Allah Teala şəhid ailələrinə səbir və silvan qismət eləsin. Allaha and verirəm, İzzət Cəlalına xatir. Atalar, analar, bacılar, qardaşlar, evlatlar ki, dünyalarını dəyişiblər. Allah onların həmsini qəriqi rəhmət eləsin. Duaların qəbul müstəcab olması üçün əziz Peyğəmbərimizə salavat göndərir. Bu xütbə